Paralar yerde düzülüblər, dolarlar. Deyir kimin əvvəli, kimin axırı. Bəzən də deyirlər kimin axırı, kimin əvvəli. Amma yox, həmişə deyirlər kimin əvvəli, kimin axırı. Bilmirəm bu kişinin əvvəlini bildik. Pulun qoymağa yer tapmırdı. Ətrafında Jennifer, Shakira, nə bilim, dünyanın ən ünlüləri bu kişinin yanında olurdu, parana, parana yığırdı ətrafına. Bekvakalları da gördünüz də, onlar da oradadır bizimkilər. Amma ona görə deyirəm, kimin əvvəli, kimin axırı. Pul, həmişə deyirlər, pul çox şeydir. Bəzən deyirlər, pul heç nədir. Pulları gördüm, ürəyimlə keçdi. Bizimlə keçdim, o pullar olardı. Bir o imkansız ailələrə bir bazarlıq etmək, nə bilim, onların kommunal xərclərini ödəmək, hansınasa bir otaqlı mənzil tikmək. Amma bu kişi var, onda o ürək olmayıb. Hansı ki, ax şal var, ax könnək geyinib, oynayır Shakiranın böyründə, başında. Onda o ürək olmayıb ki, bunları etsin. Ümumiyyətlə, bilmirəm, belə desəm necə alınar? Biz sevirik başqalarını milyon şeydək. Biz sevirik başqalarının çantasına pul qoyaq, çoxlu ya. Biz sevirik başqalarının cüzdanı bizim paramızla aşsın daşsın. Biz sevirik onları zəngin edək, onları milyon şeydək. Amma özümüzkilərə əlimiz gəlmir. Bunlar, gördünüz də, pullar ayaqların altında. Səpələnsin, amma özümüzə qıymırıq. Məndən bu qədər. Ancaq bunu deyirəm, kimin əvvəli, kimin axırı. Hardasan? Hardasan? Ay, Telman, hardasan? Deyirlər, axtarırlar səni, yoxsan. Shakira kömək etsin sənə. Jennifer xanım kömək etsin sənə. Məndən bu qədər.